Birinci Qarabağ müharibəsində, vətən müharibəsində bu torpaqlar uğrunda gedən döyüşlərdə şəhid olanlar da oldu, bu torpaqlarda yarımcan olanlar da, eyni zamanda döyüşlər zamanı itkin düşən şəxslər də oldu. Bugün bu döyüşlərdə itkin düşən şəxslərin ailələri Qarabağ torpaqlarına səfər etdilər. Qardaşım Rəsul Ovraov, Əvişoğlu 1993-cü ildə Ağdərə bölgəsində itkin düşübdü, döyüşə girib, döyüşdən qayıtmayıb. Yəni oradan da deyirlər, əsir götürülübdü, amma hər bir halda dəqiq məlumat yoxdur. O vaxt, bu vaxt elə biz axtarırıq, yəni hələ də bir məlumat tapa bilmirik, yəni gözümüz yoldadır. Həmişə çıxırdı qapıya, deyirdi, gülürdü, ləqəb qoymuşlar orada dostları, Bülbül adı vermişdilər ona. Bülbül kimi fiç ala bilirdi, deyə ona Bülbül olaraq çağırırdılar, Rauf olaraq çağırmırdılar. Yəni son görüşdüyüm o olubdu. Ondan sonra qəfildən birdən aparıblar döyüşə. Oradan da zəng eləyib ki, yəni mən buradayım. Ondan sonra atam getdi dalıyca ki, heç olmasa ziyarət eləsin, xəbərsiz gəldi. Şəhid Əhmədov Etibar Hümbət oğlunun evladıyam, itkin şəhidlərdəndir. Bugün bizim üçün qürur verici gündür. Düzdür, biz şəhidlərimizi tapmasaq da, amma bu bizim üçün qürur vericidir. Həm torpaqlarımız geri alınıbdır. Həm də ki, axtarışlar davam edir. Ümid edirəm ki, axtarışlar nəticə verəcək və biz də öz itkinlərimizi tapacağıq və onlardan bir xəbər çıxacaq. Atam Füzuli Aşağı Əbdürrəhmanlıda döyüşübdü, Kəlbəcərdə döyüşübdü. Əvvəllər yardımlar aparıbdı, yəni humanitar yardımlar aparıbdı. 2 həftə mühasirədə qalıbdı. Daha sonra mühasirədən qaydanda, yəni könüllü getmişdi. Mühasirədən qayıtdıqdan sonra bir neçə gün evdə qalandan sonra, yəni anam deyibdi ki, artıq getmə. Atam deyibdi, yəni oranı görən burada qala bilməz. Hərbi komissarlığa gedibdi, oradan heç kimə xəbər vermədən geyimini dəyişərək hərbi geyinibdi və bir də geri qayıtmayıbdı. O, artıq ikinci gedişdən sonra heç bir xəbər alınmayıbdı. Qardaşımın 22 yaşı var idi, könüllü getmişdi. Muraldağ istiqamətində itkin düşmüşdü. 30 yaşım olardı. Yanvar ayının əvvəli getdi, fevral ayının 18-də hərbi komissarlıqdan xəbər gəldi ki, qardaşınız itkin düşüb. O 30 il, ondan belə 30 ildir ki, yol gözləyirəm. Biz itkin ailələri olaraq bütün dünyaya səslənirik. Bizim səsimizə səs versinlər. Bizim itkinlərimizin tapdanan hüquqların müdafiəsinə qalxsınlar və Ermənistana bizim itkinlərimizin günahsız Xocalıların əlini qana batıran hər bir erməni Haqq Ədalət Məhkəməsi qarşısında cavab verməlidir və biz bunu bütün dünyadan tələb eləyirik. BMT-də bizim xüsusi məruzəçimizin olmasını tələb eləyirik. Çünki biz itkin ailələri səsimizi BMT-yə, bütün dünya təşkilatlarına, beynəlxalq təşkilatlara çatdırmaq istəyirik.